Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, salat hazırlayıram. Biraz fərqli görünüşdədir bu salatımız. Bunun üçün bizə lazımdır kartoşka. 2 ədəd kartoşka, 2 ədəd kök. 2 yumurtanın ağı. Yarım dəstə şüyüd. Bir də Holland fillet, mayonez. Dekor üçün de bize toyuq əti lazımdır. Toyuq filesi. Üçün də kartoşka sıram. Bir qablarda dostlar. Bunu dekor hazırlayıram. Thank you.
Layla'yı doğradıktan sonra böyle yeti, sonra uzun uzun doğruyorum. Biraz özünü tuttuktan sonra sayfalar dökeceğim. Koyduk sobaya. Yüz gram da peynir işledim. Buyurun dostlar. Bir kilogram etti. Thank you.
1 kilogram ət, 3 ədəd orta boy soğan. Bu qədər də, təxminən bu qədər kələm. Lap narın doğrayırıq. Kədəd yumurta 2 qaşıq da un 1 çorbaya qoyuram. Yüzü də qızarsın. Biraz tuz alsın. Lavdan. Nuru yumru. Götürürük, katletlər eləyirik. Biraz böyük katletlər olur. Buraya tökürük biraz. Bir xörək qaşığı tamam, bir stəkan su ilə qarışdırırıq. Biraz duz tökürük. Həll edirik suda. Paketlərin üzərindən tökürük.
hissəsinə şüyür. Şəndə duz dövmüşdüm, biraz pul biber. Azca da süt. Balanslı peynir yorgadan geçirecek. Biraz sobada durduqdan sonra üzərinə peynir. Yenidən sobaya veririk. Canı sanır. Mən verim mi? Mən verim, o bir şey. Bismillah.